Siz bizim kəhkəsələrimizin hamısını yandırdınız. Bizim kəhkələrin hamısını qırdınız. Bizə məxsus olan evlərin hamısını yandırmışsınız. Bugün amma gəlib burada. İndi görürsən, bir ev də yandırmamışıq, qoymamışıq. Sən görürsən, hələ də gülümsəyərək danışırsan, amma sən bil, sən bizə düşməndən əlavə ermənisən. Sən erməni olaraq bizim əslimizə, nəslimizə, kökümüzə problem yaratmışsan. Sən buradakıları görürsən, burada onlarla əskəri siz zədələmişsiniz. Onlarla bu uşaqların dostu, qardaşı şəhid olubdur. Sənin oğlun, sənin bacın oğlu, sənin qardaşın oğlu, sənin əslin, nəslin kökün eləyib. Amma sən bilirsən, heç nə demə, madə qardaş demə, məndən sağ qardaş olmaz. Dayı, danlama, dayı. Sən ermənisən ona görə ki. Amma sən görürsən, bunlar sənə bax, bax, bu şansı yaradır. Sən bu özüvə aid olan bu zirzibili yığışdır getmə. Bir də axırıncı səfər olsun, get. Hər bir erməniyə çatdır. Axırıncı səfər olsun. Bir də bizlə düşmənçilik eləmək istəyirsiniz. Alo. Biz eləməmişik. Az danla da. Biz eləməmişik onu. Biz eləməmişik o düşmənçilik. Mən fəhlə adamam. Nə bilim, böyüklər nə yaradır. Biri oradan belə eləyir, deyir belə elə, biri də oradan deyir belə elə. Nə bilim mən? Fəhlə. Bura haradır? Bura adam rayonudur. Sən nə cırdırırsan onda burada? Ay, mən burada yaşamıram. Mənim evim ortadır. Ay, sən burada nə cırdırırsan? Bəs bura nəyə gəlmisən? Hə? Yığışdırın zirzibilinizi, tez də yoxa çıxın burdan. Tez. Tez ey. Biraz cəhd tərpənin. Bu qədər ola bilməz. Bu qədər ola bilməz. Biraz tez yığın, gedin. Qasırsa maçılı idi, hürüb keçin. Ey. Onu başa sal, telefondan istifadə eləməsin. Sən bir telefonu. Ancaq da telefon. Alacağım indi onu bir dəqiqə. Oxa cübut, şu. Sın svayı jopu. Su kayığını. Karey. Hazır olursunuz burada. Her şeyi götürürsünüz. Bismillah ona bakırız. Gidin ola şöyle. Ona denen bayrağı eline yere koymasın. Hadi ne bayrağı eline yere koyma. Beni tıkıp bayrağı.